Salamun aleyküm aziz dostlar, değerli insanlar. Bugün sizden yine ben öz YouTube kanalımda görüşünüze gelmişim. Artık yaydır, yay arkada kalıbdır. Ben bir ay önce öz doğulduğum rayona gittim ve istirahatten kayıtmışam. Ahvalım yaxşıdır. Özümü demek olar ki komfort hissedirəm. Verilişlerimin devamını getirirəm YouTube kanalımda. Geçen il bürcler hakkında, 12 bürc hakkında təfsilatıyla verilmişəm verilişlerimi ve onu izleyip ve çoxlu insanlar demek olar ki beğeniblər. Ve ondan sonra mart ayından da iller üstünde doğulmağın sirlərini, kim hansı il üstünde doğulubsa o barədə verilişlerimi sıralayıram. 5 ay hansı il üstünde doğulduğunu insanlara mən YouTube kanalında yerleştirmişim. 6. Əjdaha ilin hakkında söhbətim gedəcək. 1. it ili hakkında danışmışam. 15-20 dəqiqəlik. Sonra at ili gəlir. 3. pələng ili. Bunlar dostluq üç bucağıdır. Mən insanlara bunu aşılamışam və bildirirəm ki, məhz ondan sonra 4. yerdə öküz ili üstündə doğulan insanlar qərarlaşır və onlar haqqında danışmışam. 5. də pişik ili. Çevik pişik ili. Cəld. Mən ona çöl pişiyi deyərdim. Ağacın üstündə olan çöl pişiyi. Çox cəld. Yaguar kimi cəld bir ildi. O ildə bəzi kitablarda krolik, doğuşan deyirlər. Doğuşan sözü unutmuyor. Ona görə ki, pişirilləri heç vaxtı qorxaq olmur, cəld olur, çevik olur, hamını üstəliyir. Və mən bu ildə olan adamların haqqında öz pişiyi haqqında danışmışam və ən çox da bəyənilən elə pişiyi haqqındakı söhbətimdir. 6. yerdə isə müsbət illər silsiləsindən axırıncı verilişim elə əjdaha ilə haqqında olacaq. 6 müsbət il üstündə doğulan insanlar, bunlar elə bir ki insanın gündüz dünyasıdır. Gələn aydan da 6 mənfi il üstündə doğulan insanların haqqında verilişlərim olacaq. Gələn ay isə ilan ili, müdrik ilan ili haqqında danışacağım. Ancaq ilan ili olsa da, müdrik olsa da bu soyuq təbiəti olduğuna görə mənfi ilə təsadüf edir. Bu qalsın, gələn ayın sentyabrın 20-sində bu barədə veriliş verəcəm və onların necə bir xasiyyətə, necə bir ürək gəzdirdiyini haqqında deyəcəm. Soyuqqanlı insanlar gələn aydan başlayır. Mənə həmişə irad tuturlar ki, yox, insanlar eynidir, eyni xarakterdir, eyni bürcdəndir, sən bunları niyə fərqləndirirsən? Bu heç də belə deyil. Bunu mən kəşf eləməmişəm. Astrologiya, nücum elmi qədimdən bəhrələnirik bu elmdən. Ancaq Azərbaycanda bu elmin olmaması insanlara böyük bir məğlubiyyətə gətirib çıxardı ki, insanlar bir-birini yaxşı tanımırlar. Ən azından bürcləri, xasiyyəti, illər üstündə doğulmaq, yəni kim hansı ilin üstündə doğulubsa, tutaq ki, it ili it ədalətliliyinə fərqlənir, birinci yerdədir. Siçan ili haqqında mən 12-ci verilişimdə deyəcəm ki, bu təcavüzkarlıq simvoludur. Bu ildə doğulan adam siçanda olan xüsusiyyətlər var bunda. Yəni, həm illər, həm bürclər. Bunu hər bir kəs bilməlidir. Bunun müqabilində gözəl mən bir proyekt işləmişəm. Hər dəfə çıxışlarımda o proyekti insanlara göstərirəm ki, nigah proyekti bugünlərin uğur gətirir insanlara. Bax, bu cədvəli artıq insanlara mən sevdirmişəm. Buna bax, dostunu, yoldaşını, qonşunu seç. Ailə həyatı quranda ol dünyanın ən xoşbəxt insanı. Beləliklə, əjdaha ili haqqında sərlövhəmə başlayıram, çıxışıma.
Əcdaha dedikdə əlbəttə əcdaha deyirsən. Əcdaha elində doğulan insanlar doğrudan da əcdaha kimi insanlardır. Yer üzündə, kainatda, bəşəriyyətdə nə qədər 7 milyard yarımdan artıq insan yaşayırsa, isti insanlar dünyanın ən varlı, yəni yaxşı yaşayan ölkəsində, Singapurda olsun, istir Vietnamda olsun, istir Amerikada olsun, istir Rusiyada olsun, məhz əcdaha elə əcdahadır. Əcdaha ilində olan adamlar elə əcdaha xasiyyətinə malikdir. Əcdaha bir növ 12 ilin mifologiya deyirlər, mif sayılır. Yəni əcdaha bəlkə də dünya yarananda əcdahalar olub, mən bunu irad tutmuram. Ancaq bu insanda o qədər iradi, yaxşı keyfiyyətlər var ki, bu insanın qəlbi o boyda genişdir ki, o hətta adi bir sıravi əcdaha elində olan adam dünyanı gəzmək istəyir. Elə deyir ki, elə gəlsin qapıma hava paraşütü, minim mən dünyanı gəzim. Mən bunun əcdahaların özündən soruşmuşam, dedi, tam doğru və düzgün və bu adamlar böyük risklər üzərində həyatlarını qururlar. Hər bir ailədə, hər bir nəsildə, kollektivdə əcdaha doğulubsa, onun həyatı demək olar ki, 100% yaxşı nəticələnir. Düzdür, bir 12% çatışmamazlıq var. Əcdahaların, siz deyəcəksiniz ki, nəyə görə bəs bu dərəcədə təriflədiniz əcdahaları? Məhz 6 dənə güclü il üstündə, bəs 6-cı yerdə onları yerləşdirmişsiniz. Bu mənim fikirlərim deyil. Mən də kitablar əsasında bunu öyrənmişəm. Astrologiyanı uzun illərdir tədqiqatlarım göstərir ki, nəyə görə o 6-cı yerdə durur sıralamada? Müsbət illərin 6-cısıdır. Ona görə ki, mən bayaq qeyd etdim ki, məhz dostluq üçbucağında əcdaha nə boyda ürək sahibi də olsa, o ən soyuqqanlı il üstündə doğulan insanlara həmişə onların dadına çatır. Yəni, onları məğlubiyyətdən, yəni eqoizmdən uzaq olmaqdan və onlara məsləhət verməkdə onlara həm yardımçıdır, həm dostluqda, yoldaşlıqda, həm ər-arvatlıqda. Məhz əcdahalar ən çətin, ən egolu, eqoistik nöqteyindən tərbiyə almayan, bəli, meymun ili və siçan ilinin birbaşa dostudur. Bu, Rəbbimiz, Allahımız, bəli, bu vəziyyəti elə eləyib ki, hər bir il üstündə olan insanlar bir-birindən kama çatsın, yəni onlar bir-birini tamamlasın. İndi mənfi ilin, mənfi il üstündə doğulan adamlara da, onlara da məsləhət lazımdır. Ona görə də əcdahalar məhz elə mənfi ilin, mənfi bürcündə olan adamlara, yəni ağa qara deyən insanlara yardımcı olduğuna görə bu 6-cı yerə düşüb. Ancaq bu tandemsiyadır. Bu birbaşa həm ahənglikdir. Ona görə ki, məsələn, pələng ilində də əcdahalarda olan xüsusiyyət var. Ancaq pələnglər birbaşa ən ədalətli, ən düzgün itlərlə dostluq yoldaşlıq edir. Onlara yol göstərir yeri gələndə və onların həmişə hər sözünü yerə salmır və ipə sapa yatmayan pələnglər it barmağını qaldıranda deyir ki, itimində olan adam haqlıdır, o mənim böyüyümdür. Yəni, mən bunu belə səziyyələndirmişəm. O cümlədən də pələnglər atlarla da dostdur. Mən keçən verilişində bu barədə demişəm. Ona görə də ən ipə sapa gəlməyən, bugünlərə ən çox məhbus həyatı yaşayan məhz siçan ilində olan adamların yolunda, onları başa salmaqda, onlara hami tərbiyyəçi olmaqda əcdaha ilində olan adamlar həmişə yardımçıdırlar və onların hətta deyərdim ki, ər-arvat münasibətləri 100% baxmayaraq ki, istir qadın olsun, istir kişi olsun əcdahaların
həyat yoldaşları birinci növbədə özü kimi əjdaha olmalıdır. Sağında, meymun ilində olan insanlardan həyat yoldaşı seçməlidir, solunda da sisan ilində. Mən demirəm, bir dənə əjdaha üç dənə arvad olsun. Yəni, üçündən birini vıbır, seçim etməlidir. Həmişə məndə irad tuturlar ki, Cəhrulu müəllim, sən sözləri düz tələffüz etmirsən, heç elə deyil. Kim məni başa düşmürsə, kim məni anlamırsa, birdən-birə elə rəylər yazırlar ki, adam ürəyə bulanır. Həmin rəy yazan adam, mən onlara xəstə deyirəm. Bu boyda sənət dünyasında, bu elmdə, bu boyda insanlara yol göstərən adama sözüm var, söz danış. Mən ona nömrə qoymuşam ki, kimin iradı, kimin mənə qarşı hörməti yəni bəyənmirsə, mən düz danışmıramsa, yuxsun telefonuma, açsın, mən həmişə hər bir insana cavab verməyə hazıram. Mehriban şəraitdir. Desin ki, siz danışdıqlarınızda həqiqət yoxdur və yaxud da nikah söhbətində mən qıcıqlanmıram. Ona görə ki, normaldır. Mən orta xətti tutmuşam, orta yolu tutmuşam. Bu yolda mən inamla addımlayıram. Artıq sosial şəbəkələrdə mənim izim var. YouTube kanalım işləyir. 3000-ə yaxın abunəçim var. Bir gündə 3000 abunəçim mən bilirəm ki, olacaq. Artıq elə sentyabr, oktyabr, elə mart ayında artıq mən demək olar ki, sosiyologlarla söhbət eləmişəm və sosioloji sorğuda və yaxud da ki, sosial şəbəkələrdə mən öz sözümü deyəcəm. Hissə-hissə, bənd-bənd və ona görə ki, bu elmin gözəlliyini, bu elmin akademik olmağını insanlara çatdırıram və mənim kimi bir neçə astroloq var ki, mən də onlardan məsləhət alıram, ancaq qabağa mən düşdüm. Nəyə görə ki, mənim vicdani dəyərlərim, insanlığım, məhz bu sahədəki bilgilərim o insanlara ötürülsün. Məhz müharibədən sonraki qələbəmizdən, bu uğurlu qələbədən sonraki yəni həvəsim və insanlara olan rəğbətim, deyirəm ki, mən bildiyim niyə mən də qalmalıdır ki? O insanlarımız həm illərini, həm bürclərini bilsinlər və xoşbəxt nigaha qərq olsunlar. Ona görə də mən bu cədvəlimdə 72 uğurlu nigah var. Əjdahalar da uğurlu nigaha girməlidir ki, əjdahanın həyatında çox böyük bir mənfisin də deməliyəm, təlatumlar olur, fırtınalar olur. Gözlənilmədən elə bu sözü deməliyəm, onlar hazır olmalıdır. Əzizlərindən, qohumlarından gözlənilmədən zərbə ala bilirlər. Bunların taleyində bu var. Ona görə də qadın sürücülər, əjdaha ilində olan adamlar. Düzdür, qadınlar həmişə ehtiyatlı davranırlar sürücülükdə. Mən bunu xaricdə də görmüşəm, soruşmuşam. Deyir ki, biz bilirik, əjdahaların başında həmişə müsibətlər var. 90-dan yuxarı sürməsin, kişilərdə 110-dan yuxarı. Ona görə ki, gözlənilmədən bunlarda tormoz atqaz gedir. Məsələsi deyirəm, yəni faciə ilə üzləşə bilərlər. Mən bu xəbərdarlığı çox insanlara etmişəm və çox insanlarda görmüşəm ki, onlar qəza keçirirlər, onlar gözlənilmədən udar alırlar. Yəni, buna hazır olmalıdır. Bu, hər bir ildə olan insana aiddir. Ancaq əjdahalarda bu söhbət daha qabarıqdır. Və əjdahalara mən böyük rəğbətim var. Əjdahalar haqqında saatlarla söhbət edərəm, ancaq mənə deyiblər ki, elə 15-20 dəqiqə ilə insanlar sənə baxmırlar. Baxan baxacaq, baxmayanda özləri bilərlər. Mən belə bir maraqlı söhbəti axıracan baxmayan adam elə özündən küssün. Nəyə görə ki, əjdahaların da mən o qədər təriflədim, elə bu yaxınlarda sosial şəbəkələrdə deyir elə şir elə şirdir. Əjdaha da elə əjdahadır da. Əjdaha bir ailəni, bir nəsli idarə etmək qabiliyyəti var. Düzdür, bu bütün əjdahalara şamil olunmur. Yəni, əjdahaların mənfi bürc altında doğulan adamlarda 50%-dir. Onlarda bir balaca nöqsanlar var. Bunu da mən deməliyəm. Ancaq nə qədər nöqsan olsa da il öz sözünü deyir. Nə qədər mənfi bürc olsa da əjdahanın. O bugün egoistik gelip etiraf etmesi de
Səhərsi gün yatır, durur, sakitləşəndən sonra həmin adamdan gedib üzr istəyir. Bax, bu xüsusiyyətlər onlarda cəmləşibdir. Əcdahalar həm də ki, hər bir il onun özün müxalifi var. Mənim də qismətimə əcdahalar müxalif düşüb. Əcdahalar mənlə düzgün sarımır. Ancaq mən vurub çıxmışam. Nəyə görə? Mənim çoxlu sosioloqlar var. Çoxlu alimlər, professorlar əcdaha ilindən və mənim pərəstişkarlarım var, hətta ailə dostlarım var ki, əcdaha ilindəndir. Mən ona sual verirəm ki, axı sən məndən müxalifsən, nə səbəbə görə bəs sən məni bəyənirsən? Deyir, Cəlilə müəllim, itlər başqadır, it ilində olan adamlar başqa adamlardır. Biz müxalif olsa da, biz sağlam müxalifik, biz heç vaxtı sizi təhqir və yaxud bəyənməmək söhbəti olmaz. Gör, nə qədər bunlar ağıllıdırlar ki, bax belə şeylərə, hər şeyin fövqündə durub, müxalif olan insanlara da sağlam müxaliflik edirlər. Doğrudan da əcdahalar, sağ olun, var olun ki, siz ata-ananız sizi elə əcdaha elində dünyaya gətirib, mən təzə ailə həyəti quranlara da əcdaha elində övlad dünyaya gətirməyi arzulayıram. Elə bəzən deyirlər ki, bu zakaz diyor ki, bəli, ağıl insana verilibsə, övladı da müsbət ildə, müsbət gücdə dünyaya gətirmək mümkündür. Buna həm bizim Rəbbimiz icazə verib, nə mənadır ki, bu elmi göndəribsə, ağıl veribsə, işini düzgün tut. Buna görə ki, zamanı elə gəlib, elə eqaist dövrə gəlib çıxmış ki, indiki xanımlar bir uşaqdan artıq istəmir. O iki dənə uşaq ataya görədir bəlkə də. Hamı təmbəlləşib, çörək bahalaşıb, bahanə elirlər. Hamı kökəlib evdə dietoloqa ehtiyacları var. Heç 5 kilo undan çörək pişirmək istəmirlər. Yəni ona görə də deyirəm ki, əcdaha ilində olan insanlar ümumiyyətcə ailə zəminində, kollektivdə, yoldaşlıqda, dostluqda bir nömrədirlər. Yəni 6 dənə il üstündə doğulan insanlarla gözəl təmasdadırlar. Hətta da ölkə bahçıları da əcdaha ilindən çıxır. Həqiqətən də əcdaha ilində olan insanlar tək özləri üçün yox, cəmiyyət üçün yararlı bir insanlardır. İstir qadını olsun, istir kişisi olsun, əcdahalar başqa bir aləmdir. Mən elə bu söhbətdən sonra inanıram ki, əcdaha ilində olan adamların elə alilləri mənlə əlaqə quracaq və mənə nömrə açıb zəng vuracaq ki, Cərlə müəllim, daha da ətraflı danış ki, doğuda əcdahalarda nə çatışmamazlıq var. Mən onların mənfilərindən az dedim, ona görə ki, müsbətləri çox olduğuna görə mən onların qəlbini qırmıram, ancaq mənə abunə olmağı unutmasınlar. YouTube kanalımda Cərullah Mustafaoğlu abunə olsunlar. 070-928-1958 nömrə ilə də əlaqə saxlaya bilərlər. Mənim nömrəmi həmişə orada saxlamışam və əcdaha ilində doğulanların taleyi qənaət bəxşdir. Onlar heç vaxtı eqaistlikdən uzaq olsunlar, ali insan olsunlar, eqaistlikdən olan insanlara da məsləhət versin və ən kaprizli, ən çətin meymun ilində olan, siçan ilində olan adamları başa salsın ki, sizin xoşbəxtçiliyiniz yəni mənim məsləhətlərimdən keçir. Onsuz da siçanlar, əcdahalar, siçanlar, meymunlar, əcdahalar onları təhqir etsə, onlardan küssələr də siçan, meymun ilə əcdahalardan sadəcə zövq alır. Yəni Rəbbimiz, Allahımız bu elmi bizə pay göndərib. Heyf ki, mənim Azərbaycanımda, bizim Azərbaycanda bu elmin təbliğatı yoxdur, sosioloqlar durub ortada qalıblar. Mən məcburam işə keçməyə. Nəyə görə ki, indiki YouTube kanalım öz yerində, ancaq sosial şəbəkələrdə çoxlu canlı verilişlərə çıxmalıyam. Bu yaxınlarda elə Tahirə xanımın verilişində, sağlamlıq axtarışında verilişində bir ay öncə canlıya çıxdım. Nə çox, nə az, 30 mini haqlayıb mənə baxan bir ay ərzində. Bu gözəl nəticədir. Bu bir ildə bəlkə də 100 min, 200 min insan məni izləyəcək və elə Space kanalının əməkdaşları da, mən
Geçen dəfə 5-ci gün çıxışımda da Fəxriyə xanım var orada bizim aparıcımız. Dedi, Cəlilə müəllim, yaxşı işin qulpundan tutmuşsan, gözəldir, düzdür, sənə təqdirlər, tənbihlər, sənin üstünə 8-10 nəfər gəlir, ancaq sənin reklama ehtiyacın var. Bugünlərim astroloqların az olması, astroloqların çətin yetişməsinin dəyərini bilən insanlar var. O cümlədən də mənim dostum, qardaşım, belə əqidə məsləkdaşım, siyasi astroloq Səbuhi müəllimin təbiricə desək, Cərula müəllim, sən uğurlar, səni biz mundirivan edirik ki, hər bir formada göndərmişəm ki, yəni o 20 ildir mənlə bu münasibətdədir, dedi ki, bu yolu tutmuşsansa axıracan get, heç də bezikmə, bugünlərim 20 min boşanma var, 20 mini keçib və mənim bu sistemim artıq işə keçib və bu cədvəl əsasında, resept əsasında insanlar astrologiyanın nə olduğunu biləcəklər və vaxt olacaq ki, bu kitab da öz işığı üzü görəcək. Ona görə də əcdahalar yaxşı ailə bahçısıdır. Əcdahalar kollektivdə də, vəzifədə də, hökumət idarə etməkdə də bir nömrədirlər. Ona görə də onlardan dostluq etməyi unutmayın və dostluq haqqında bir Nizami Gəncəvinin demək olar ki, bir misrası ilə qutarıram. Bilməmiş ki, dostun nəcabəti əsli var. Ürək sirri incidir. Etmə ona etibar. Həyat nəyə gərəkdir? Bir həmdəmin olmasa, insan çətin yaşayar. Dosta əmin olmasa. Mən elə əcdahaları dost, qardaş bilirəm özümə və hami tərbiyyəçidir və həmişə öndə getməyi, bayraqdar olmağı arzulayıram. Çox sağ olun. Əgər sözümdə, söhbətimdə narazılıq varsa mənim ünvanıma telefon aça bilərsiniz. Bir daha hər bir il üstündə doğulan insanlara, əsas da ki, müsbət ildə bürcdə doğulan adamlara mənim tövsiyəm odur ki, it ili, at ili, pələng ili, öküz ili, əcdaha ili, bir də pişi ili. Siz Allah Taala tərəfindən sizə ağıl payı çox verilib, ağlı az olanlara sizin borcunuz var. Yəni onlara yola verin, o cümlədən də mənim söhbətimi yola verin və mənə bəyənmədiyinizsə irad tutun, dalaşmayan, çəkişməyən, bərkişməz. Bəlkə mən də sizdən nəsə öyrəndim, bilmədiklərim var, mən həyatda təcrübə əsasında bu elmə gəlmişəm və inanıram ki, mənim məşğul olduğum elm Azərbaycana gələcək və parlament səviyyəsində bu müzakirəyə çıxarılacaq. Ki, insanların xoşbəxtlik carçısı Cərulun Mustafa oğlu birbaşa 20 ildir mən bu cədvəlləri insanlara ötürürəm. Vaxt olacaq ki, bizim televizorda öz əksini tapıb, orada paraşok reklam eləməyəcəklər və yaxud da ki, başqa şeyləri. Orada ancaq insan xoşbəxtliyini reklam eləyəcəklər. Eşq olsun sizlərə ki, mənə vaxt ayırıb verilişimi izlədiniz. Çox sağ olun.